Salam əziz tələbələr və izləyicilər. Sizlərlə mən Sumqayıt Dövlət Universitetinin Riyaziyyat və onun tədrisi metodikası kafedrasının baş müəllimi Süleymanova Vüsalə Abdulla qızıdır. Bugün sizlərlə xətti cəbr və analitik əndəsə fənnindən növbəti dərsimizin tədrisinə başlayırıq. Bugünkü mövzumuz düz bıçaqlı və poliar koordinat sistemi analitik əndəsənin sadə məsələlərini əhatə edir. Əvvəlcə mövzumuzun planı ilə tanış olaq. Mövzumuzun planı aşağıdakılardan ibarətdir. Düz xətt üzərində koordinat sistemi, ən sadə hala baxacaq. Müstəvi üzərində düz bucaqlı koordinat sistemi, poliar koordinat sistemi, təzada düz bucaqlı koordinat sistemi, analitik əndəsənin sadə məsələlərini, bura iki nöqtə arasındakı məsafə və parçanın verilmiş nisbətdə bölünməsi, başqa cürdə parçanın lambda nisbətində bölünməsi adı ilə tanınan məsələlərlə məşğul olacaq. Həmçinin təpə nöqtəsi verilən üç bucağın sahəsinin hesablanması məsələlərini əhatə edəcəyik. Əvvəlcə, düz xətt üzərində koordinat sistemi ilə tanış olaq. Ümumiyyətlə, fərz edək ki, ixtiyari düz xətt verilmişdir, gördüyümüz kimi və onun üzərində müsbət istiqamət bəlli olmalıdır, təyin edilmişdir. Bu düz xətt üzərində hər hansı O nöqtəsi götürək və onu hesablama mərkəzi adlandıraq. Vahid parçanın miqyas vahidi olaraq götürsək, yəni eyni uzunluqda miqyas olaraq qeyd etsək, onda alınan sistem düz xətt üzərində koordinat sistemi adlanır. Ümumiyyətlə, ədəd oxu üzərində nöqtə A mötərizədə kiçik A, B mötərizədə B, C mötərizədə C və s. kimi işarə olunur. Baxın, şəkil üzərində də onları qeyd etmişdir. Uyğun olaraq B-nin koordinatı B, A-nın koordinatı A, O nöqtəsinin koordinatı 0, C nöqtəsinin koordinatı C. Məhz bu şəkildə ədəd oxu da nöqtənin koordinatları məhz bu cür qeyd olunur. Ədəd oxu üzərində yerləşən iki nöqtə arasındakı məsafə aşağıdakı kimi hesablanır. Uyğun olaraq nöqtələrimizin koordinatlarını AX1, BX2 kimi qeyd etsək, onlar arasındakı məsafə bu cür hesablanacaq. AB modulda AB bərabərdir, D o da bərabərdir modulda X2 çıxaq, X1 şəklində. Yəni, son koordinatdan başlanğıc koordinat çıxılır. Məhz bunun sayəsində verilən iki nöqtə arasındakı məsafə tapılır. Bir də bildiyimiz kimi uzunluqdur, kütlədir, həcmdir bunlar müsbət cəmiyyətlər olduğuna görə məhz onu biz modul işarəsi içərisində götürürük. Yəni, mütləq qiymətini götürürük. İndi isə baxırıq müstəvi üzərində düzbucaqlı koordinat sisteminə. Müstəvi üzərində bir-birinə perpendikulyar olan, biri üfüqi, digəri isə şaquli istiqamətdə yerləşmiş iki ədəd oxu ortaq miqyasla birlikdə müstəvi üzərində düzbucaqlı koordinat sistemi adlanır. Bu halda ədəd oxlarının ortaq nöqtəsi, hesablama mərkəzi və ya koordinat başlanğıcı adlanır. Baxın, söhbət buradan gedir. Uyğun olaraq 2x oxu və X oxu və Y oxunu kəsişir və koordinat başlanğıcını O ilə işarə edirik. Məhz buna, gördüyünüz kimi, perpendikulyardırlar bir-birinə. Məhz buna düzbucaqlı koordinat sistemi, müstəvi üzərində düzbucaqlı koordinat sistemi deyilir. Koordinat oxları müstəvini 4 bərabər hissəyə bölür. Bu hissələrə uyğun olaraq 1, 2, 3 və 4-cü koordinat bucaqları adlanır. Gördüyünüz kimi. Artıq bu 4 hissəyə bölmüş oldu. Uyğun olaraq koordinat bucaqlar adlanır. Başqa cürdə rüblər deyilir. Düzbucaqlı koordinat sistemində hər bir nöqtəyə bir cüt ədəd qarşı qoyulur. Bu ədədlərdən birincisi nöqtənin absisi, ikincisi isə ordinat adlanır və belə işarə olunur. M, AB, N, CD və ya hər hansısa bir A nöqtəsi X, Y şəklində. Uyğun olaraq bir ölçülü koordinat sistemində
və ya ədəd oxunda bayaq qeyd etdiyimizdə orada bir koordinatla işarə olunurdu. Burada isə artıq 3 koordinatdan, 2 koordinatdan söhbət gedir. Uyğun olaraq, əgər nöqtə birinci koordinat bucağında yerləşərsə, onda koordinatın hər ikisi müsbət olur. Deməli, x oxumuz və y oxumuz uyğun olaraq bu hissədə x müsbət qiymətlər alır, y də müsbət qiymətlər alır. X 0-dan sağda müsbət, solda isə mənfi qiymətlər alır. Y də uyğun olaraq 0-dan yuxarı hissədə aldığı qiymətlər müsbət, 0-dan aşağı hissədə aldığı qiymətlər isə mənfidir. Buna uyğun olaraq nöqtələrimiz hər hansısa rübdə yerləşəndə artıq onun işarəsini məhz buna uyğun olaraq müəyyən edə bilirik. Məhz birinci rübdə yerləşən səcər nöqtəmiz uyğun olaraq birinci rübdə yerləşən nöqtədə x və y koordinatımızın hər ikisi müsbət olacaq. İkinci rübdə yerləşərsə nöqtəmiz uyğun olaraq ikinci rübdə x-ı mənfi olacaq koordinatın, y-i isə müsbət olacaq. Üçüncü rübdə yerləşəndə isə hər ikisi mənfi qiymət olmuş olacaq. Hər iki koordinatımız mənfi qiymət almış olacaq. Dördüncü rübdə yerləşəndə isə x-ı müsbət qiymət alır, y-i isə mənfi qiymət almış olacaq. Yəni, artıq rüblərə görə verilən nöqtənin belə deyim, işarəsini müəyyən edə bilərik. Əgər 4-cü koordinat bucağında yerləşən nöqtənin absisi müsbət ordinatı isə mənfi olur. Məsələn, P mənfi 3, 2 nöqtəsinə baxsaq, hər hansı bir təsəvvürlə P nöqtəsidir burada yerləşir əlbəttə ki, artıq biz koordinatlara baxan zaman işarəyə uyğun olaraq onun hansı rübdə yerləşdiyini rahat şəkildə görə bilirik. P mənfi 3, 2 nöqtəsi 2-ci koordinat bucağında, yəni bax burada, çünki x-ı mənfidir, y-ki isə müsbətdir. O isə söhbət 2-ci koordinat bucağından gedir. Əgər 3-cü koordinat bucağında yerləşsəydi, bu zaman hər iki koordinatı mənfi olacaqdı. Yəni söhbət bu şəkildə ola bilərdi. Məsələn, mənfi 3, mənfi 2 şəkilində ola bilər. Qeyd etmək lazımdır ki, düz bucaqlı koordinat sisteminin nöqtələri ilə həqiqət ədədlər çoxluğunun nizamlanmış AB şəklində cütlər arasında qarşılıqlı bir qiymətli uyğunluq var. İndi isə baxırıq, müstəv üzərində koordinat sistemindən bu qədər. Biz növbəti öyrənəcəyimiz materiallarda da əlbəttə ki, buna bu öyrəndiyimizə istinad edəcəyik. İndi isə baxırıq növbəti bir koordinat sisteminə, polyar koordinat sistemi. Fərz edək ki, müstəvi üzərində O nöqtəsi və bu nöqtədən çıxan OP şüası verilmişdir. Bu bizim O nöqtəmiz və bu nöqtədən çıxan OP şüası verilmişdir. O nöqtəsini polis adlandırılır, OP şüası isə polyar ox adlanır. O polis nöqtəsi OP polyar oxu və OE vahid parçası, bunun üzərində OE vahid parçasını ayırırıq. Birlikdə müstəvi üzərində polyar koordinat sistemi adlanır. M müstəvinin ixtiyari bir nöqtəsidir. Onu götürürük hər hansısa bir M nöqtəsi. O nöqtəsi ilə M nöqtəsini birləşdirsək, gördüyümüz kimi şəkildə artıq onu etmişik. O M parçasının oxun müsbət istiqaməti ilə əmələ gətirdiyi bucağı fi ilə işarə etsək, uyğun olaraq O M parçası və O P oxu ilə əmələ gətirdiyi bucağı fi ilə işarə edirik. Onda fi bucağına polyar bucaq deyilir. OEM-i uyğun olaraq bayaqçı çəkdiyimiz OEM-dən gedir söhbət. Onu R-ə bərabər götürsək, bax bu məsafəyə polyar radius deyilir. O nöqtəsindən M nöqtəsinə qədər olan məsafədən gedir ki, bu məsafəyə polyar radius deyilir. R və fi polyar koordinatlar adlanır və polyar koordinat sistemində nöqtənin koordinatı bax bu şəkildə qeyd olunur. Yəni M, R, fi şəklində bəzi ədəbiyyatlarda rho-dan da istifadə olunur. Rho fi şəklində, yəni məna olaraq eyni mənanı ifadə edirlər. Yəni müxtəlif simvollardan əlbəttə ki istifadə oluna bilər. Söhbət polyar radiusdan, yəni birinci koordinat polyar radiusdur, ikinci isə polyar bucaqdır. Məhz bunun köməyi ilə polyar koordinat sistemində nöqtənin koordinatı bu şəkildə göstərilir. Düzbucaqlı müstəvi üzərində düzbucaqlı koordinat sistemində isə mx, y şəklində
göstermiştik. İndi isə poliar koordinat sistemi ilə düz bucaqlı koordinat sistemi arasındakı əlaqəyə baxacaq. Yəni, nöqtə poliar koordinat sistemində verilibsə, poliar koordinat sistemindən düz bucaqlı koordinat sisteminə keçmək mümkündür və ya əgər nöqtə düz bucaqlı koordinat sistemində verilibsə, oradan poliar koordinat sisteminə keçmək mümkündür. Məhz indi onu öyrənəcəyik. Poliar koordinat sistemi ilə düz bucaqlı koordinat sistemi arasındakı əlaqəni müəyyənləşdirək. Bu məqsədlə fərz edək ki, apsis oxu ilə poliar ox üst-üstə düşür. Uyğun olaraq bu, biz koordinat sistemimizi çəkirik və qeyd olunur ki, apsis oxu ilə poliar ox, yəni bu, üst-üstə düşür gördüyümüz kimi. Və M nöqtəsini düz bucaqlı və poliar koordinat sistemində uyğun olaraq koordinatları düz bucaqlı da x, y və poliar koordinat sistemində isə R, F şəklində olacaq koordinatları uyğun olaraq. Və burada gördüyümüz kimi M nöqtəsini çəkib, poliar radiusu çəkirik, uyğun olaraq bucağı çəkirik və burada artıq gördüyümüz kimi düz bucaqlı üç bucaq yaranmış oldu. Yəni bunu tamamlasaq, bax bu şəkildə. Və biz də orta məktəbdən bucağın sinusunu, bucağın kosinusunu tapmağı bilirik. Diqqətinizə bir də təkrar üçün çatdırmaq istəyirəm. Uyğun olaraq düz bucaqlı üç bucaqda iti bucağa bitişik katetin hipotenuza olan nisbətinə bucağın kosinusu deyilir. Düz bucaqlı üç bucaqda iti bucaq qarşısındakı katetin hipotenuza nisbətinə isə bucağın sinusu deyilir. Məhz bunlardan istifadə edərək biz düsturlarımızı alırıq. Deməli, dediklərimizdən istifadə etsək, yəni bucağın kosinusu uyğun olaraq x, kosinus fi bərabərdir x bölək r və bucağın sinusu sinus fi bərabərdir y bölək r. Bu düsturlardan da x və y-i tapsaq, x bərabərdir r kosinus fi, y bərabərdir r sinus fi olmuş olar. Məhz bu düsturların köməyi ilə bizim nöqtəmiz ki, poliar koordinat sistemində veriləndə onun Descartes koordinatlarını, yəni x və y-i məhz bu düsturların köməyi ilə tapırıq. İndi isə nöqtəmiz müstəvi üzərində koordinat sistemində veriləndə düz bucaqlı koordinat sistemində biz onun poliar koordinatlarını necə tapırıq? O məsələyə baxaq. Biz orta məktəbdən Pifaqor teoremini bilirik. Düz bucaqlı üç bucaqda hipotenuzun kvadratı katetlərin kvadratları cəminə bərabərdir. Məhz burada poliar koordinatları tapanda məhz bu teoremdən istifadə edəcəyik. Onu tətbiq edirik. Uyğun olaraq hipotenuz R-dir. R bərabərdir kök altda x kvadratı plus y kvadratı, yəni uyğun olaraq katetlərimiz məhz bu düsturun köməyi ilə poliar radiusumuz tapılır və bucağın tangensin köməyi ilə poliar bucağını tapırıq. Tangens fi bərabərdir qarşı katetin bitişik katetə olan nisbətinə və buradan da fi bərabərdir arktangens y bölək x. Məhz bu düsturun köməyi ilə poliar koordinatlarımızı tapa bilirik. Ümumiyyətlə, nöqtənin düz bucaqlı koordinatları verildikdə onun poliar koordinatları, poliar koordinatlar verildikdə isə düz bucaqlı koordinatlarını tapmaq olur. İndi bu öyrəndiklərimizə aid bir misal nümunəsini diqqətinizə çatdırmaq istəyirəm. Nöqtəmiz verilib poliar koordinat sistemində M nöqtəsinin koordinatları 4, pi bölək 6. Onun düz bucaqlı koordinat sistemində koordinatlarını tapmaq tələb olunur. Öyrəndiyimiz düsturdan istifadə edirik. Yəni bu düsturdan uyğun olaraq R 4-ə bərabərdir, fi isə pi bölək 6-ya bərabərdir. Gətirib düsturumuzda yerinə yazırıq. 4 kosinus fi isə pi bölək 6-ya bərabər olduğuna görə kosinus pi bölək 6 yazırıq. Bərabərdir 4 vuraq, kök altda 3 bölək 2 və o da bərabərdir 2 kök altda 3-ə. Y koordinatımızı tapanda isə R sinus fi, R 4-dür, sinus pi bölək 6, 4 vuraq 2-də 1, o da bərabərdir 2-yə. Məhz bu düsturlar, bu düsturların köməyi ilə M nöqtəsinin 4 pi bölək 6 poliar koordinatlarının düz bucaqlı koordinat sistemində koordinatı M 2 kök altda 3, 2 olmuş
olacaq. Yəni biz M nöqtəsinin düz bucaqlı koordinat sistemində koordinatını tapmış olduq. Bax bu şəkildə. İndi isə digər bir misal nümunəsinə baxırıq və burada bu hər iki misal nümunəsində o şərt olaraq bildirilir ki, polyar oxla X oxu üst-üstə düşür. M nöqtəmiz kök altda 3 və 1-dən ibarətdir. Yəni nöqtəmiz verilib bizə. Düz bucaqlı koordinat sistemində onun polyar koordinatlarını tapmaq tələb olunur. Onun üçün yenə bayağı öyrəndiyimiz düsturlarımızdan istifadə edəcəyik. Bax, bu düsturlarda gətirib yerinə yazırıq. Uyğun olaraq x kök altda 3-ə, y isə 1-ə bərabərdir. Yazırıq yerinə kök altda x kvadratı plus y kvadratı. Yerinə yazanda cavabımız 2 olmuş olacaq. Deməli, r 2-yə bərabərdir. Və bucağı hesablasaq, tangens fi bərabərdir y bölək x, 1 bölək kök altda 3 və buradan da fi bərabərdir pi bölək 6-ya. Deməli, düz bucaqlı koordinat sistemində verilən n kök altda 3, 1 nöqtəsinin polyar koordinatları 2 pi bölək 6 olmuş olacaqdır. Məhz bu şəkildə nöqtənin polyar koordinatları bax, bu cür tapılır. İndi isə fəzada düzbucaqlı koordinat sisteminə baxacağıq. Ümumiyyətlə, düzbucaqlı koordinat sistemi fransız alimi René Descartes'ın şərəfinə bəzi ədəbiyyatlarda daha çox məhz Descartes koordinat sistemi olaraq da adlandırılır. Ümumiyyətlə, Descartes'ın analitik həndəsə elminin yaranmasında çox böyük zəhməti var. Məhz onun şərəfinə adlandırılmışdır koordinat sistemləri ki, istər müstəvi üzərində, istər fəzada koordinat sistemləri Descartes'ın şərəfinə Descartes koordinat sistemi adlandırılmışdır. Fəzada koordinat sistemi müstəvidə koordinat sisteminə analoji olaraq daxil edilir. Fəzada 3 qarşılıqlı perpendikulyar düz xəttin başlanğıcı O və eyni miqyasla fəzada düz bucaqlı koordinat sistemi müəyyənləşir. Göstərilən oxlardan biri OX, absis oxu, eyni ilə müstəvi üzərində koordinat sisteminə uyğun olan şəkildə OY ordinat oxu və fərqli olan artıq Z oxudur. OZ oxu isə aplikat oxu adlanır. Yəni, müstəvi üzərində olan koordinat sistemindən fərqli olan üçüncü oxumuz, yəni OZ oxudur ki, ona da uyğun olaraq aplikat oxu adlanır. MX, MY və MZ fəzada ixtiyari M nöqtəsinin müvafiq olaraq OX, OY və OZ oxları üzərində proyeksiyasıdır. M nöqtəsinin düz bucaqlı koordinatları müvafiq olaraq OMX, OMY, OMZ istiqamətlənmiş parçalarının cəmiyyətinə deyəcək. M nöqtəsinin Descartes koordinatları X, Y, Z müvafiq olaraq onun absisi, ordinatı və aplikatı adlanır və müstəvi üzərində koordinat sistemində nöqtənin koordinatları M, X, Y-lə qeyd etmişdik. Artıq fəza koordinat sistemində isə nöqtənin koordinatı 3 koordinatla işarə olunur. Yəni, M, X, Y, Z simbolu ilə işarə olunur. Koordinat oxları cütü X, O, Y, X, O, Z, Y, O, Z müstəvilərini əmələ gətirir ki, bu müstəvilərə koordinat müstəviləri deyilir. Koordinat müstəviləri fəzanı 8 bərabər hissəyə bölür. Bu hissələrə oktantlar deyilir. Uyğun olaraq fəzanı koordinat sistemi 8 hissəyə bölmüş olur. İndi baxacaq bu oktantdakı işarələrə. Ümumiyyətlə, fəza koordinat sistemini təsəvvürümüzdə canlandırmaq üçün oturduğumuz məkandan hər hansısa bir küncə baxsaq, uyğun olaraq həmin hissədə eni, uzunluğu və hündürlüyü uyğun olaraq üç ölçülü koordinat sisteminə misal olaraq göstərə bilərik ki, uyğun olaraq eni x oxu, uzunluğu y oxu və hündürlüyü də z oxu ilə işarə etsək, həmin o hissə, o küncün necə ətrafı 8 oktanta böldüyünü rahat şəkildə görə bilərik. Yəni, təsəvvürümüzdə bu oktantları canlandırmaq üçün bu bizim üçün ən yaxşı bir nümunədir ki, onu təsəvvürümüzdə canlandıra bilək.
İndi isə baxırıq. Hər bir bu 8 oktantcı yaranır. Bu oktantlarda verilən nöqtəmizin işarələri ki, hansı olacaq? Necə ki, müstəvi üzərində koordinat sistemində bu məsələlərə toxunduq, öyrəndik. İndi isə burada hər oktantda, yəni hər bölünmüş hissədə uyğun olaraq X, Y və Z-in işarələri hansı şəkildə olacaq? Bax, ona baxacaq. Birinci oktantda nöqtənin hər üç koordinatı müsbətdir. Burada yəni X, Y, Z-in hər birinin işarəsi müsbət olacaq. İkinci oktantda isə vəziyyət fərqlidir. Burada X 0-dan kiçik qiymət alır, yəni mənfi qiymət olur. Y və Z isə müsbət qiymətlər almış olacaqlar. Üçüncü oktantda isə vəziyyət belədir. X mənfi qiymət almış olur, Y də mənfi qiymət almış olur, Z isə müsbət qiymət alacaqdır. Dördüncü oktantda X 0-dan böyük, Y 0-dan kiçik, Z isə 0-dan böyük qiymətləri almış olacaqdır. 5-ci oktantda vəziyyət necədir? X 0-dan böyük, Y 0-dan böyük, yəni hər ikisi müsbət qiymətlər alır, Z isə 0-dan kiçik qiyməti almış olacaqdır. 6-cı oktantda X 0-dan kiçik, Y 0-dan böyük, Z isə 0-dan kiçik, yəni mənfi qiyməti almış olur. 7-ci oktantda hər üçü mənfi qiymət almış olacaqdır. 8-ci oktantda isə X 0-dan böyük, Y 0-dan kiçik, Z isə 0-dan kiçik qiymətləri almış olacaqdır. Məhz uyğun olaraq X və Y və Z hər oktantda aldığı qiymətlər məhz bunların sayəsində müəyyən olunur. İndi isə analitik həndəsənin sadə məsələlərindən biri olan müstəvi üzərində iki nöqtə arasındakı məsafənin tapılmasına baxacaq. Müstəvi üzərində bizə hər hansısa bir iki nöqtə verilirdi. A və B nöqtələri. Uyğun olaraq koordinat sistemimizi çəkirik və həmin nöqtələri qeyd edirik. A və B nöqtələrimizi uyğun olaraq koordinatlarını qeyd edirik. A-nın koordinatı x1, y1, B-nin koordinatı x2, y2. Bax, bu şəkildə çəkib, təsvir edirik şəkildə. Koordinat başlanğıcımız gördüyünüz kimi hər biri qeyd olunub. Və bu A və B nöqtəsi arasındakı məsafənin tapılması tələb olunur. Bu məqsədlə nə edirik? ABC burada bunları xəttlə birləşdiririk uyğun olaraq və burada bir üçbucaq yaranmış olur ki, ABC düzbucaqlı üçbucağına baxırıq ki, bundan istifadə edəcəyik. Bu yaranan ABC düzbucaqlı üçbucağını bayaq da belə deyim, xatırlatdım, Pifaqor teoremindən istifadə edərək məhz burada onun köməyi ilə Pifaqor teoreminin tətbiq edərək məhz o iki nöqtə arasındakı məsafəni hesablaya bilərik. Deməli, Pifaqor teoremindən istifadə edərək uyğun olaraq AB-nin modulda yazırıq kvadratı bərabərdir. AC-nin kvadratı, yəni katetlərin kvadratlarından gedir ki, söhbət. AC-nin kvadratı modulda plus BC-nin kvadratı. Məhz bu şəkildə yazırıq və AC-nin uyğun olaraq koordinatların köməyi ilə ifadə etsək, AC, yəni əvvəldə də demişdik, son koordinatla koordinatdan başlanğıc koordinat çıxılır. Yəni, x2 çıxaq x1, bc uyğun olaraq o şəkildə y2 çıxaq y1 və aldığımız bu ifadələri Pifaqor teoremində yerinə yazsaq, bu şəkildə düşmüş olacaq və buradan da modulda AB bərabərdir. Kök altda x2 çıxaq x1-in kvadratı plus y2 çıxaq y1-in kvadratı almış oluruq. Məhz bu düstur bizə verilən A və B nöqtələri arasındakı məsafəni tapmaq üçün lazım olan düsturdur ki, məhz bu düsturun köməyi ilə iki nöqtə arasındakı məsafə tapılır. Əgər nöqtəmiz fəzada verilərsə, yəni üç ölçülü koordinat sistemində verilərsə, uyğun olaraq məhz bu üç ölçülü koordinat sistemində iki nöqtə arasındakı məsafə məhz bu şəkildə hesablanacaq. Nöqtəmizin koordinatları uyğun olaraq bu şəkildə və D bərabərdir, modulda AB, o da bərabərdir. Kök altda x2 çıxaq x1-in kvadratı plus mürtərizə y2 çıxaq y1-in kvadratı
plus mürtərzə z2 çıxaq z1-in kvadratı. Məhz bu düsturun köməyi ilə fəzada verilən iki nöqtə arasındakı məsafə tapılır. Məhz buna aid bir misal nümunəsini, yəni iki nöqtə arasındakı məsafənin tapılmasına aid bir misal nümunəsini diqqətinizə çatdırmaq istəyirəm. Müstəvi üzərində A və B nöqtələrimiz verilib. A nöqtəsinin koordinatı 2, 1, B nöqtəsinin koordinatı mənfi 3, 4. Bu nöqtələr arasındakı məsafəni düsturumuzu tətbiq edirik. Yəni, söhbət bu düsturdan gedir. Tətbiq edirik və yerinə yazırıq uyğun olaraq x1, y1, x2, y2 koordinatlarıdır. Və yerinə yazan zaman bu şəkildə olmuş olur. Kök altda mənfi 3 çıxaq 2-nin mürtərzədə kvadratı, plus 4 çıxaq 1-in kvadratı bərabərdir. 25 plus 9 və o da bərabərdir. Kök altda 34. Deməli, bu iki nöqtə arasındakı məsafə məhz kök altda 34-ə bərabər olmuş olacaqdır. İndi isə analitik həndəsənin növbəti bir məsələsinə baxırıq, sadə məsələlərindən birinə. Müstəvi üzərində parçanın verilən nisbətdə bölən nöqtənin koordinatlarının təyini və ya parçanın liamda nisbətində bölünməsi və s. Yəni, hər ikisi eyni mənanı ifadə edir. Təsəvvür eləyək ki, bizə A və B nöqtələrimiz verilib, koordinat sistemini çəkirik uyğun olaraq və həmin A və B nöqtələrimizin koordinatlarını uyğun olaraq yazırıq və həmin nöqtələrimizi qururuq və həmin nöqtələri birləşdiririk, A və B nöqtəsini birləşdiririk və elə bir M, X, Y nöqtəsinin koordinatlarını tapmaq tələb olunur ki, AB parçasını verilmiş liamda nisbətində bölsün. Yəni, o M nöqtəsi AB parçasını müəyyən bir liamda nisbətində bölür ki, o liamda nisbətindəki liamda bərabərdir, AM bölək MB bərabərdir liamdaya. Bax, bu münasibət ödənilsin. Yəni, AM-in MB-yə nisbəti bizə liamdanı vermiş olacaqdır. AMN və MBD üç bucaqlarını nəzərdən keçirsək, bax, buradakı bayaq da etdiyimiz iki nöqtə arasındakı məsafəni öyrənən zaman buradakı o üç bucaqlardan ki istifadə etmişdik. Yenə də burada da o üç bucaqdan istifadə edirik. Uyğun olaraq hərflərlə işarə edirik. A, M, N üç bucağı və M, B, D üç bucağı ki yaranır. Bax, bu üç bucaqlar oxşardırlar. Məhz üç bucaqların oxşarlıq əlamətindən istifadə edərək yazırıq. Məhz oxşarlıq əlamətinə görə AM bölək MB, AM bölək MB bərabərdir AN, AN bölək MD. Yəni, bu nisbətlər bir-birinə bərabərdir. Və buradan da artıq bu nisbəti yazandan sonra, yəni oxşarlıq əlamətinə görə bu nisbəti yazandan sonra AN bərabərdir. Koordinatlarla ifadə etsək AN-i, AN bərabərdir. X çıxaq X1-ə uyğun olaraq koordinat sistemində artıq bunları qurmuşuq. MD isə bərabərdir. X2 çıxaq X-a. Məhz bunları indi gətirib yerinə yazırıq. AN bölək MD nisbətində yerinə yazırıq. Bərabərdir liamda. Burada həmin o koordinatlarla ifadəni yerinə yazsaq, bu şəkildə olmuş olur. X çıxaq X1 bölək X2 çıxaq X. O da bərabərdir liamdaya və bunu, belə deyim, vururuq. X çıxaq X1 bərabərdir liamda vuraq. X2 çıxaq X olmuş olur. Liamdan da mürtərzənin içərisində vuranda. Bax, bu ifadə alınmış olur. Yəni, bu şəkildə X çıxaq X1 bərabərdir liamda X2 çıxaq liamda X. Və buradan da keçirib bərabərliyin, deməli x-lara görə olanlar bərabərliyin sağ tərəfinə keçirib, sol tərəfinə keçirib qruplaşdırsaq, uyğun olaraq belə bir ifadə alınmış olur. 1 plus liamda mürtərzədə vuraq x, bərabərdir x1 plus liamda x2. Yəni, bərabərliyin sol tərəfini x-a görə qruplaşdırdıq, yəni x-ları sol tərəfə yığdıq və qruplaşdırdıq və buradan da x-i tapsaq, X bərabərdir. X1 plus liamda X2 bölək 1 plus liamda almış oluruq. Məhz buna uyğun olaraq eyni ilə bu qaydanı Y koordinatı üçündə yazsaq, eyni ilə bu prosesi aparsaq və sonda belə bir düstur, yəni analoji olaraq, X-a analoji olaraq Y üçündə bu şəkildə almış olacaq. Y bərabərdir. Y1 plus liamda Y2
bölək 1 plus liyanda düsturlarını almış oluruq və burada vacib məqamlardan biri ondan ibarətdir ki, liyanda fərqlidir mənfi 1. Yəni bu vacib şərtlərdən biri də o qeyd olunur. Məhz ona görə də qeyd etmişik. Məhz bu düsturlar müstəvi üzərində parçanı verilən nisbətdə bölən nöqtənin koordinatlarını tapmaq üçün istifadə olunan düsturlardır ki, həmin o nöqtənin koordinatları, yəni x və y-i məhz bu düsturların köməyi ilə tapılır. Uyğun olaraq x bərabərdir x1 plus liyamda x2 bölək 1 plus liyamda, y bərabərdir y1 plus liyamda y2 bölək 1 plus liyamda. Məhz bu düsturların köməyi ilə parçanı liyamda nisbətində bölən M nöqtəsinin koordinatları tapılır. Xüsusi halda nöqtə parçanı yarıya bölərsə, yəni bayaqçı şəkildə göstərsək, əgər M nöqtəsi A və B nöqtəsinin orta nöqtəsi olarsa, o zaman deyirik ki, yarıya bölərsə, yəni orta nöqtəsi olan zaman o deməkdir ki, liyamda birə bərabərdir. Bu şəkildə olarsa, o zaman düsturumuz bu şəkildə düşmüş olur. X bərabərdir x1 plus x2 bölək 2, y bərabərdir y1 plus y2 bölək 2. Şəklinə düşmüş olur ki, bu da parçanın orta nöqtəsinin koordinatları düsturu da adlanır. Yəni, bunu sözlə qısa şəkildə belə ifadə edə bilərik ki, başlanıc və son nöqtələr toplanır və yarıya bölünür ki, məhz bunun köməyi ilə parçanın orta nöqtəsinin koordinatları tapılmış olur. İndi isə baxaq, əgər nöqtəmiz fəzada verilərsə, yəni, 3 ölçülü koordinat sistemində A və B nöqtələrimiz verilib. X, A-nın koordinatı uyğun olaraq X1, Y1, Z1, B-nin koordinatı X2, Y2, Z2 nöqtələri verilmişdir. Bu nöqtələri elə M, X, Y, Z nöqtəsinin koordinatlarını tapmalı ki, o A, B parçasını verilmiş liyamda nisbətində bölən zaman nöqtənin koordinatları, həmin o nöqtənin koordinatları eyni ilə müstəvi üzərində olana uyğun şəkildədir. Sadəcə olaraq artıq bu Z koordinatı artırılmış oldu. Bu iki isə eyni ilə müstəvi üzərində olana uyğundur. Üçüncü Z koordinatımız artırılır ki, o da bu şəkildə olacaq. Z bərabərdir Z1 plus liyamda, Z2 bölək 1 plus liyamda şəklində olmuş olacaq ki, məhz bu düsturların köməyi ilə fəzada verilən 2A və B nöqtəsini liyamda nisbətində bölən MXYZ nöqtəsinin koordinatlarını tapmaq olur bu düsturların köməyi ilə. Növbəti bir məsələyə baxırıq. Təpə nöqtələri verilən üç bucağın, koordinatları ilə verilən üç bucağın sahəsinin hesablanmasına. Əgər üç bucağın A təpə nöqtələri verilərsə, A, X1, Y1, B, X2, Y2 və C, X3, Y3 nöqtələri üç bucağın təpə nöqtələrinin koordinatlarıdır. Bu üç bucağın deməli, sahəsini hesablamaq tələb olunur. Uyğun olaraq biz onun şəklini təsvir edirik bu şəkildə və burada bir işarələmələr qeyd edirik. Uyğun olaraq AC tərəfinin D1 ilə işarə edirik, BC tərəfini D2 ilə və ABC bucağını ACB bucağını uyğun olaraq fi ilə işarə edirik. Məhz bu işarələmələrin köməyi ilə təpə nöqtələri verilən üç bucağın sahəsinin hesablayacağıq. Deməli, işarələmələr ki, etdiyi uyğun olaraq D1 və D2 ilə tərəflərin absis oxunu müsbət istiqaməti ilə əmələ gətirdiyi bucağı uyğun olaraq, artıq uyğun olaraq bucaqlar ki, yaranır. Alfa 1 və alfa 2 ilə işarə edirik. Onda orta məktəbdən bildiyimiz üç bucağın sahəsini hesablamaq üçün düsturdan istifadə edirik. S bərabərdir, plus minus 2-də 1, modulda D1 vuraq D2, sinus fi. Məhz bu düsturdan istifadə edərək biz üç bucağın sahəsini hesablayacaq. Burada nə edirik? Uyğun olaraq fi-nin yerinə alfa 2 çıxaq, alfa 1-i yazırıq. Uyğun olaraq bucaqlardan istifadə edərək və sinus alfa çıxaq, beta düsturunun açılışından istifadə edərək bu düsturu belə deyim, açıq şəkildə yazırıq. Olur bu şəkildə D1, D2, sinus alfa 2 çıxaq, alfa 1, o da bərabərdir D1, D2. Kosinus alfa 1, sinus alfa 2, çıxaq D1, D2, kosinus alfa 2, sinus alfa 1. Və burada da belə bir qruplaşdırma edirik. Bu şəkildə D1, kosinus alfa 1, D2, sinus alfa 2,
2 indeksi ilə o 1 indeksi ilə olanları birinci yazırıq, 2 indeksi ilə olanları ikinci, uyğun olaraq ikinci tərəfdə də o işi görürük. D2 kosinus alfa 2, D1 sinus alfa 1 bu şəkildə yazırıq və yenidən işarələmələrdən, yəni koordinatlarla əvəz edirik. D1 kosinus alfa 1-i bərabərdir x1 çıxaq x3-ə, D2 sinus alfa 2 bərabərdir y2 çıxaq y3-ə. D1 sinus alfa 1 bərabərdir y1 çıxaq y3-ə. D2 kosinus alfa 2 isə bərabərdir x2 çıxaq x3-ə. Bax, bunları gətirib düz durumuzda, bax burada yerinə yazırıq. Bunları uyğun olaraq və artıq düz durumuz bu şəkildə düşmüş olur. Plus minus 2-də 1 modulda mötərizə x1 çıxaq x3, mötərizə y buraq, mötərizə y2 çıxaq y3. Çıxaq, mötərizə y1 çıxaq y3, yenə mötərizə vuraq x2 çıxaq x3. Məhz bu fərqdən ibarət olmuş olur. Məhz bunu da determinantın köməyi ilə yazsa, bu şəkildə olmuş olacaq. Birinci sütunda x1 çıxaq x3, y1 çıxaq y3. İkinci sütunda isə x2 çıxaq x3, y2 çıxaq y3 olmuş olacaq. Məhz bu düsturun köməyi ilə aldığımız bu determinantın köməyi ilə aldığımız bu düsturun köməyi ilə təpə nöqtələri verilən üç bucağın sahəsini hesablaya bilirik. Əgər C nöqtəsi, əgər bu təpə nöqtələrindən hər hansısa biri, indi biz misal olaraq C nöqtəsini götürmüşük, hər hansısa biri sıfıra bərabər olarsa, yəni koordinat başlanğıcında yerləşərsə, indi biz göstərdiyimiz misal nümunəsində C nöqtəsindədir ki, o koordinat başlanğıcında yerləşir və hər iki koordinat sıfıra bərabərdir. Yəni, x3 və y3 sıfıra bərabərdir bu düsturda. Artıq onlar sıfıra bərabər olanda düsturumuz bu şəkildə düşmüş olur. Məhz bu düsturun vasitəsilə həmin o bir təpəsi koordinat başlanğıcında yerləşən üç bucağın sahəsini hesablaya bilərik. Əgər A, B və C nöqtələri bir düz xətt üzərində yerləşərsə, onda bu üç bucağın sahəsi sıfıra bərabər olmuş olacaq. Ona görə də bunu düstur olaraq da, yəni bu düstur sıfıra bərabər olmuş olacaqdır. Məhz bu şəkildə təpə nöqtələri verilən, üç bucaq koordinatlarla verilən üç bucağın sahəsi məhz bu düsturun köməyi ilə hesablanır. Bir də bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Gördüyümüz kimi sahə düsturunun önündə S bərabərdir, plus minus işarəsi yazılıb. Ona görə ki, bayaq da qeyd etdi, sahədir, uzunluqdur, həcmdir. Bunlar müsbət cəmiyyət olduğuna görə məhz onların mütləq qiyməti götürülür. Yəni, müsbət qiymətləri götürülür. Ona görə məhz qarşıda plus minus işarəsi yazılmışdır. Müsbət cəmiyyət olduqları üçün. Belə bir misal nümunəsinə baxaq. Təpə nöqtələrinin koordinatları. A nöqtəsinin koordinatı 5-dür. B nöqtəsinin koordinatı mənfi 1-2 və C nöqtəsinin koordinatı 2-1-dir. Belə bir üç bucağın sahəsini hesablamaq tələb olunur. Bu üç bucağın sahəsini necə hesablayırıq? Öyrəndiyimiz düsturun köməyi ilə məhz bu üç bucağın sahəsini hesablayırıq. Uyğun olaraq x1, y1 koordinatımız, x2, y2, x3, y3 gətirib həmin o qiymətləri düsturumuzda yerinə yazırıq. 5 çıxaq 2, 4 çıxaq 1, mənfi 1 çıxaq 2, 2 çıxaq 1. Və olur plus minus 2-də 1 determinantımız 3. Mənfi 3, 3 birdən ibarət determinantı hesablamağı artıq biz ilk dərslərimizdən öyrənmişik və determinantımızı hesablayırıq. Plus minus 2-də 1, 3 üstə gələk 9 və o da bərabərdir 6-ya. Deməli, və bir məsələni diqqətinizə çatdırım, görürsünüz ki, 6 kvadrat vahid olaraq oxunulur. Deməli, bu üç bucağın sahəsi 6 kvadrat vahiddir. Biz orta məktəbdən istənilən fiqurların sahəsini hesablayan zaman, məsələn, metrlə verilibsə, tərəfləri və istənilən uzunluq vahidi ilə verilibsə, sonda kvadrat metr, kvadrat santimetr olaraq cavabları alırdıq. Burada, yəni uzunluq vahidləri ilə verilmədiyi üçün, ümumi şəkildə məhz sahəni vahidi olaraq bu şəkildə bir işarələmədən istifadə olunur ki, və kvadrat vahid olaraq oxunur. Məhz bu şəkildə sahə ifadə olunur. Bugünkü mövzumuz bu qədər. Növbəti dərslərimizdə
Görüşene kadar.